Bax, həmişə yaxşı, mərifətli, qanacaqlı, ədəbli, namuslu, başı aşağı qadınların 100%-nin 20%-nin bəxti gətirir. Yerdə 80% qalır, dədəsinin evində bax, mənə kimi uşağa baxır. O Şintrella çöldə qalan, mama rozalıqla ər tapan, klublarda sallananlar elə oturub danışırlar ki, mən belə ərə getdim, belə elədim. Əlin üzündə qalar. Deyərsən, ya Rəbbim, mənə də beləsin qismət elə. Qulağınızı 5 dəfə çəkin, 3 dəfə oturun. Heç kəsə beləsini arzulamıram. 5 manat qazansın, zato kişi olsun. Yanında matişke gəzdirəcək və gəzdirməsən onunla. Onu da bir dənə padruqabı götür, gəzdir yanında. Kişi olsun. Neynirsən matişkən az? Neynirsən matişkəni? Neynirsən arvad ağızı? Neynirsən arvadın ağızına baxanı? Mən şəxsən elə kişilərə atvalite tutur bitə bala. Yo, arkadaşlar, yo, eləyənlərdən, eləyənlər kimi. Ona görə də canım, minə vücini paslidni. Axtaranda imkanlar evdə tapılmır. Kim xoşbəxtçilikdən danışır, həyatda ən bədbəxt adamdır. Kim bədbəxtçilikdən danışırsa, yarımadım, yarımadım, bir iki göz qaytarır. Kim xoşbəxtçilikdən danışır, üzdə göstərmək üçün yalanlar elə. Əslində, xəyallarındakı həyatdan danışır ki, yəni belə olardı, kaş. Sənin kimi. Mənim ərim var az, mənim kimi.